Hər vaxtınız xeyir, Real intervyudasınız. Azərbaycanda 17 mindən çox saxta əlillik, 90 minə yaxın isə pensiya işi ləğv edilib. Bunun müxtəlif səbəbləri var. Əlilliklə bağlı bu və ya digər məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin sədri müavini Mətanət Məmmədovadır. Xoş gördük, Mətanət xanım. Sağ olun, xoş gördünüz olsun. Mətanət xanım, əlilliyin verilməsi ilə bağlı araşdırmalar nə yerdədir? Sosial sahədə aparılan islahatların hədəflərindən biri əlilliyin qiymətləndirilməsinin tam şəffaflaşdırılmasıdır. Əsassız əlillik təyinatının yol verilməməsi və saxta əlillik təyinatlara aşkar edilərək ləğv edilməsidir. Bu yönəmdə yoxlamalar mütəmadi olaraq davamlı şəkildə aparılır, saxta əlillik təyinatı aşkarlanır və ləğv edilir. Mətanət xanım, istəyirəm bir məsələdə aydınlıq gətirək. Əlillik dərəcəsi alan bəzi insanlar pensiyanın verilməməsindən narahatdır. Aydınlıq gətirdik, səhmət olmasa, nəyə görə, səbəblər nədir? Bilirsiniz mi, bu il biz bu problemlə rastlaşmışıq. Bu hansı hallarda olur? 30 dekabr 2015-ci il 430 sayılı Nazirlər Kabinetinin qərarına əsasən həmin vaxtı heç bir vətəndaşlar müddətli əlilliyi olan şəxslərin heç bir müayinədən keçmədən əlillik müddəti 5 il müddətinə uzadılmışdır. Bu, həmin şəxslərdir ki, əlillik müddəti bitibdir. Yalnız həmin vətəndaşlar müayinədən keçməyərək əlillik vaxtı uzadıldığına görə onlar elə düşünürdülər ki, əlillik onlarda müddətsiz təyin edilib. Ümumiyyətlə, belə deyim, bu insanların arasında elə insanlar var ki, əlillik səviyyəsində deyillər. Və müavinət dayandırıldığı halda onlar bu barədə deyirlər ki, əlillik ləğv edilib. Bu elə deyil, əlillik ləğv edilməyib, əlillik müddəti bitibdir. Onlar yenidən təkrar müayinədən keçərək, mövcud qanunvericiliyə uyğun olaraq göndəriş tərtib edərək əlillik təyinatına görə müraciət edə bilərlər. Bu əlillik müddəti necə müəyyən olunur? Ümumiyyətlə, hamısına eyni müddətdir, yoxsa bu dəyişir? Əlillik müddəti mövcud qanunvericiliyə uyğun olaraq müddətli və müddətsiz təyin olunur. Müddətsiz, yəni geri dönməz, bərpa olunmaz hallarda dərəcəsindən asılı olmayaraq, yəni bu həm birinci, həm ikinci, həm üçüncü dərəcə əlillik təyinatında müddətsiz əlillik təyinatı mövcuddur. Bu hallarda təyin edilir. Müddətli əlillik şəxsin həmin xəstəliyə bərpa edilmə potensialı nəzərə alaraq müddətli təyin edilir. Mövcud qanunvericiliyə uyğun olaraq hal-hazırda əlillik müddəti 5 il müddətinə təyin edilir. Yəni, bir mənalı olaraq 5 il müddətinə? Bəli, bəli. Dəyişmir, başqa rəqəmlər yoxdur yəni? Xeyr, 5 il müddətinə təyin edilir. Bir də bu müharibə iştirakçıları arasında elə şəxslər var ki, sosial şəbəkələrdə bəyan edirlər ki, əlillik ala bilmirlər onlar. Siz necə düşünürsünüz? Onların işlərini necə tənzimləmək olar ki, onlar sosial şəbəkələrə deyil, birbaşa qurumların üzərinə müraciət eləsinlər? Ümumiyyətlə, onlarla bağlı vəziyyət bu dəqiqə necədir? Bu dəqiqə Vətən Müharibəsinin iştirakçılarına əlillik təyinatı ilə bağlı olaraq bildiyimiz kimi 13 yanvar 2021-ci ildə komissiya yaradılmışdı. Həmin komissiyada həm Əmək və Əhalinin Sosial Müdafiəsi, həm Səhiyyə Nazirliyi, həm Müdafiə Nazirliyinin, həm İcbari Tibbi Sığorta nümayəndələri iştirak edirlər. Və bu qurumların birgə komissiyaları səyyar şəkildə hər bir Vətən Müharibəsi iştirakçısının evində və yaxud xəstəxanada ziyarət edir. Həmin video çəkiliş apararaq, hər bir qaziyə aid video çəkiliş var, müvafiq tədbirlər görürlər. Demək istəyərəm ki, hal-hazırda 400 nəfərə yaxın qazimizə əlillik təyinatı aparılıbdır. 524 qaziyə müxtəlif bərpa vasitələri verilmişdir. 16 qazimizə aşağı ətraf protezi ilə təmin olunmuşdur. 40-a yaxın isə qazimizə yuxarı ətraf protezinə görə ölçülər götürülübdür və 4-6 həftə ərzində bunları təmin olunacaqlar. Onlar bu kimi problemlərlə üzləşməmək üçün
Hansı addımlar atmalıdırlar? Bax, nə etməlidirlər? Hara müraciət etməlidirlər? Necə müraciət etməlidirlər? Hər hansı bir halda əgər bizim qazilərimizə komissiyanın əməkdaşları tərəfindən baxış keçirilməyibsə, region üzrə tibbi sosial ekspert komissiyalarına müraciət edə bilərlər. Yəni yaşadıqları rayon üzrə əraziyə? Bəli, bəli, bəli. Yaşadıqları rayon üzrə tibbi sosial ekspert komissiyasına müraciət edə bilərlər və onlara orada müvafiq izahat veriləcək. Dediyim kimi, əlillik səviyyəsində olduğu halda video çəkilişi aparılacaq və əlillik təyininə görə müvafiq tədbirlər görüləcəkdir. Ümumiyyətlə, mən bildirmək istəyirəm ki, bu vətən müharibəsi iştirakçılarının əlillik təyinatında belə bir anlam var. Yəni, əlillik təyinatı səbəb əlaqəsinə görə öncə Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən şəhadətləndirilməlidir şəxs. Sonra həmin şəhadətnamənin əsasında və mövcud müayinələrinin əsasında göndəriş rəsmiləşdirilməlidir və yekunda əlillik təyinatı aparılır. Bu göndərişdə və şəhadətnamədə yazılanların nəticəsi olaraq, həm də əyani müayinənin nəticəsi olaraq. Proses nə qədər müddət aparır? Proses qısa müddətlidir, yəni hər bir qurumun əməkdaşı çalışır ki, qısa müddətdə qazilərimizə əlillik təyinatı aparılsın, müvafiq tədbirlər görülsün. Mətanət xanım, saxta əlilliklə bağlı istəyərdim məsələyə də toxunaq. Ümumiyyətlə, bu saxta əlilliyin təyin edilməsi faktları ortaya çıxır. Ümumiyyətlə, nə qədər belə faktlar aşkarlanıbdır, hansı formada, hansı dövrləri əhatə edir bu? Saxta əlilliyin təyinatı müxtəlif dövrləri əhatə edir və mütəmadi olaraq da əyani müayinələr aparılır. Həm əyani müayinələr, həm sənəd əsasının üzərində müayinələr. Yəni, burada göndərişin də düzgün rəsmiləşdirilməsi, göndərişin rəsmiləşdirilməsində də hər hansı bir saxtakarlıq aşkar olunur. Müxtəlif səbəblərdən olur bunlar və biz həmin hallar aşkarlandığı halda əlillik təyinatı ləğv edilir. Ümumiyyətlə, bu əlillik dərəcəsi veriləndə əvvəlki illərlə müqayisədə dedilər ki, dəyişikliklər olacaqdır. Hansı dəyişikliklər olacaqdır bu dərəcələrin verilməsində? Nə kimi dəyişikliklər olacaqdır? Növbəti illərdə əlillik təyinatı dərəcələrlə yox, əmək qabiliyyətinin itirilməsi faizi ilə olacaqdır. Hal-hazırda, amma dərəcələrlə də aparılır. Hansı formada olacaqdır? O təyinatlar necə aparılacaqdır? Əlillik təyinatı hal-hazırda atsızlaşdırılmış qaydada aparılır. Elektron göndəriş rəsmiləşdirilir. Yəni, göndəriş dedikdə biz forma 88, daha çox belə bizim vətəndaşlar bilirlər göndərişi. Forma 88 rəsmiləşdirilir. Sonradan əlillik alt sisteminə atsızlaşdırılmış qaydada daxil edilir və heç bir vətəndaş məmur təması olmadan, yəni ekspertlər bilmirlər kimin sənədinə baxırlar, atsızlaşdırılmış qaydada əlillik təyinatı aparılır. Əlillik təyinatı aparılır göndəriş necə rəsmiləşdirilibsə, o sırf göndərişə, çünki vətəndaşı görmürük. Bu halda bəzi anlaşılmazlıqlar olur, imtina olur. Göndəriş sərti tərtib edildiyi halda, məsələn, müxtəlif imtina səbəbləri olur. Hansı səbəbləri? Daha çox imtinalar nə ilə bağlıdır? İmtinalar, müxtəlif imtina səbəbləri var. Əksər hallarda göndərişin natamam doldurulması səbəbindən olur imtinalar və yaxud da ki, müalicə potensialının tükənmədiyi halda, müalicəyə ehtiyac duyulduğu halda müalicəyə davam səbəbindən imtina ola bilər. Amma bir də diaqnoz əlillik əlaməti təyin etmədiyi halda, burada artıq göndərişin rəsmiləşdirilmiş göndəriş əlillik təyininə əsas vermir. Amma mən bildirmək istəyirəm ki, keyfiyyətsiz doldurma səbəbi və müalicənin davamı səbəbi heç də demək deyil ki, vətəndaşa əlillik təyinatı aparılmayacaqdır və yaxud vətəndaş əlillik səviyyəsində deyil. Sadəcə olaraq bu göndərişin tərtibatına olan bu keyfiyyətsiz doldurulma əsasən
göndərişin tərtibatına olan bir iraddır. Çünki əksər hallarda diaqnoz yazılır, diaqnoz əsaslandırılmır. Burada müxtəlif hər bir yazılan xəstəlik, diaqnoz və onun ağırlaşmaları instrumental laborator müayinələrlə, anamnestik məlumatlarla əsaslandırılmalıdır. Bu olmadığı halda ekspert çətinlik çəkir və ona görə də göndərişin keyfiyyətsiz doldurulma kimi qiymətləndirir. Bir də Mətanət xanım, biz bayaq söylədik ki, əlillik dərəcəsi 5 ildən bir təyin olunur. Bu əlillik dərəcəsi olan şəxslər növbəti dəfə, yəni ikinci dəfə və ya üçüncü dəfə komissiyadan keçəndə bəzən burada bir problemlərlə üzləşirlər ki, yəni ki, imtina cavabı gəldi. Bəli. Hansı hallarda bu ikinci, üçüncü dəfə bunlara imtina cavabı gəlir? Əgər birinci dəfə bu şəxs əlillik dərəcəsi alıbsa, ikinci dəfə necə olur ki, o imtina cavabı gəlir? Buna da bir aydınlıq gətirərdik. Dediyim kimi, göndəriş düzgün tərtib edilmədiyi halda və yaxud da ki, hal-hazırdakı vəziyyəti əlillik səviyyəsinə uyğun gəlmədiyi halda imtina cavabı olur. Yəni, burada müddətli əlillik təyinatı elə ona görədir ki, həmin vətəndaşın vəziyyəti bərpa oluna bilər, xəstəlik bərpa oluna bilər, artıq əlillik səviyyəsində olmaya bilər. Yəni, 5 il müddətinə təyinat aparılıbsa, o demək deyil ki, ona ömürlük təyinat aparılıb. Zaten ömürlük təyinat aparılası meyyarlara uyğun qaydalarımız var və birbaşa birinci dəfədən vətəndaş müraciət edəndə geri dönməz, bərpa olunmaz hallar olanda ömürlük təyinat aparılır. Yəni, vəziyyətində irəliləyiş qeydə alınırsa, bu zaman imtina cavabı gələ bilər. Vəziyyətində irəliləyiş olduğu halda, yəni vəziyyəti, hal-hazırdakı durumu əlillik səviyyəsinə uyğun gəlmədiyi halda, bir də dediyim kimi, göndəriş düzgün tərtib edilmədiyi halda. Bir də bu əlilliyi olan şəxslərin reabilitasiya mərkəzinə yerləşdirilməsi məsələsi var. Onların müalicəsi ilə bağlı nə deyə bilərsiniz? Hansı şərait yaradılır onlarda? Məsəl üçün, neçə ildən bir, neçə müddətdən bir göndərilir? Növbəlli şəkildə aparılır. Növbəlli şəkildə aparılır. Yəni, hal-hazırda bu illərim 11 bərpa müəssisəsi əsaslı təmirdən keçib. Pandemiya dövrünə görə biraz vətəndaş qəbulu məhdudlaşdırılmışdı, yox idi. İnşallah pandemiya dövrü bitdikdən sonra bərpa müəssisələrində bərpa müalicəsi davam etdiriləcəkdir. Təşəkkür edirəm, Mətanət xanım, gəldiniz, studiyamızın qonağı oldunuz və suallarımıza cavablandırdınız. Çox sağ olun. Biz əlilliyin verilməsi ilə bağlı son vəziyyəti müzakirə etdik. Studiyamızın qonağı isə Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin sədr müavini Mətanət Məmmədova idi.